Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Naziri Məhəmməd bin Abdullah Əl-Gerqavinin rəhbərlik etdiyi nümayəndə heyəti vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin dəvəti ilə ölkəmizdə rəsmi səfərdədir. Nümayəndə heyəti Asan Xidmət, İnoland İnkubasiya və Akselerasiya Mərkəzi, Bilim Bakı Mərkəzi və Abadın fəaliyyəti ilə tanış olub. Sonra iki ölkənin hökumət təcrübələrinin mübadiləsi sahəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Memorandum Asan Xidmət təcrübəsinin Birləşmiş Ərəb Əmirlikləri ilə, həmçinin qarşı tərəfin hökumət akselerasiya proqramının Azərbaycanla paylaşılması üçün əməkdaşlığı nəzərdə tutur. Görüş zamanı qonaqlara Dövlət Agentliyinin digər fəaliyyət istiqamətləri, sosial innovasiyalar sahələrində həyata keçirilən işlər barədə ətraflı məlumat verilib. Bu anlaşmanın əsas məqsədi Azərbaycanın Asan Xidmət modelinin Birləşmiş Ərəb Əmirliklərində tətbiqi istiqamətində təcrübə mübadiləsi aparmaq, eyni zamanda Kabinet İşləri Nazirliyinin hökumət akselerasiya proqramı var. O layihənin Azərbaycanda tətbiqi ilə bağlı işlər görmək. Bugünkü birgə əməkdaşlığımız məhz iki ölkənin rəhbərliyi dövlət başçıları tərəfindən atılan addımların bəhrəsidir. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan innovasiyalar və vətəndaşlara xidmət sahəsində əhəmiyyətli uğurlara imza atıb. Bu baxımdan baş çəkdiyim mərkəz bütün dünya üçün, xüsusilə vətəndaşlara xidmət cəhətdən digər hökumətlər üçün mühüm nümunədir.